105 sayılı Tovuz Dairə Seçki Komissiyasının məntəqələri fevral ayının 9-unda növbədən kənar keçiriləcək Milli Məclisə deputatlığa namizədlərin seçkilərinə hazırdır. 105 sayılı Tovuz Seçki Dairəsi üzrə seçkilər 41 seçki məntəqəsində keçiriləcəkdir. Son məlumata görə seçicilərin dəqiqləşdirilmiş sayı 47.098 nəfərdir. Bunlardan 100 nəfər seçkilərdə ilk dəfə, 6 nəfər isə 100 yaşdan yuxarı seçici parlament seçkilərində öz səslərini verəcəklər. Dairə Seçki Komissiyasının sədri Mahir Həsənovun sözlərinə görə seçkilərin şəffaf və demokratik keçirilməsi və komissiya üzvlərinin normal fəaliyyəti üçün məntəqələrdə hər cür şərait yaradılıb. Binalar və xidmət otaqlar təmir edilib. Seçki məntəqələri zəruri texniki avadanlıqla təchiz olunub. Məntəqələrin ərazisində seçki qabağı təşviqat materiallarının yerləşdirilməsi üçün müvafiq yerlər ayrılıb. Bütün məntəqələr etibarlı rabitə və enerji ilə təmin edilib. Dairə üzrə 7 nəfərin Milli Məclisə deputatlığa namizədliyi qeydə alınıb və bütün namizədlər yanvar ayının 17-sindən etibarən eyni hüquqlu seçki qabağı təbliğat təşviqat kampaniyasına qoşulub. Məntəqəmiz bu gün demək olar ki 41 məntəqənin hamısı seçkiyə tam hazırdır. Bu günlərdə biz artıq dosya seçici siyahlarını da paylamışıq. Bütün lavazimat avadanlıqlarla təmin olunub. Demək olar ki 100% biz 9 fevral günü Azərbaycan Respublikasının Milli Məclisinə seçkilərində 100% hazırıq. 105 sayılı Dairə Seçki Komissiyasının 2 sayılı seçki məntəqəsi seçkilərə tam hazırdır. Məntəqə sədri Tamaşa Qasımova Dairə Seçki Komissiyası tərəfindən son aldığı məlumatları məntəqə üzvləri ilə müzakirə edərək, məntəqədə yarana biləcək bütün problemlərin vaxtında aradan qaldırılması üçün zəruri tədbirlərin həyata keçirilməsi ilə bağlı tapşırıqlarını verib. Məntəqədə quraşdırılmış veb kamera vasitəsilə seçki qabağı və seçki prosesini izləmək mümkün olacaq. Ümumiyyətlə seçkilərlə əlaqədar olaraq məntəqə hər cür zəruri texniki avadanlıqla təchiz olunub. Qeyd edək ki, seçkilərdə məntəqədə 1175 nəfər seçici səs verəcək. Məntəqəmizdə veb kamera var, veb kamera quraşdırılıb. Yəni burada seçkidə çox şəffaf, demokratik seçki gedir burada. Həmişə kənd əhalisi seçkidə yüksək səviyyədə iştirak edir. Rəhmiyyə Hüseynova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.